Bir müddət bundan əvvəl xaricdən qanunsuz maliyyələşən bəzi media orqanlarının nümayəndələri istintaq orqanları tərəfindən saxlanılıb. Prezident İlham Əliyev vətəndaşın təqsirsizlik prezumpsiyası hüququnu pozur. Prezident İlham Əliyev aprel 26-sında Almaniyada jurnalistlərin suallarını cavablayıb. Almaniyadan olan jurnalist aprelin 18-də Bakı Hava Limanında saxlanılaraq həbs edilən, parlamentin monitoringi ilə məşğul olan Məclis Info saytının rəhbəri İmran Əliyev barədə soruşub. Cənab Prezident, Azərbaycanda insan hüquqları və mətbuat azadlığı ilə əlaqədar fikrinizi bilmək istərdim. Bir neçə kəskin tənqidi yanaşması olan İmran Əliyev adlı jurnalist həbs edilmişdi. İmran Əliyevin ailəsi deyir ki, onun hüquqları pozulur və o hazırda həbsdədir. Bununla əlaqədar nə deyə bilərsiniz? Sualına cavabında Prezident Əliyev deyib ki, bu da Azərbaycan qanunvericiliyinə tam uyğun şəkildə aparılıbdır. İstənilən ölkə öz qanunlarını müdafiə etməlidir və əgər qanunsuz xaricdən vəsait alan hansısa media nümayəndəsi istintaqa cəlb edilibsə, o demək deyil ki, bizdə media azad deyil. Sadəcə olaraq, hər kəs qanun çərçivəsində fəaliyyət göstərməlidir. Prezident Əliyev məhkəmə hökmü çıxmadan jurnalistlərin həbs olunmasını qanuni hesab eləyib. Onun nitqinə diqqət etsək, prezidentin xaricdən qanunsuz maliyyələşən və xaricdən qanunsuz hansısa vəsait alan fikirlərini işlətməsi Azərbaycan qanunvericiliyinə görə təqsirsizlik prezumpsiyasının pozulmasıdır. İlham Əliyev məhkəmə hökmü olmadan ittihamları qanuni sayır və həbs edilmiş media mənsublarının xaricdən qanunsuz maliyyələşməsini sanki öncədən təsdiq etmiş olur. Halbuki Abzas Media, Toplum TV-nin və Məclis Info-nun əməkdaşlarına qarşı irəli sürülən qaçaqmalçılıqla məşğul olma və digər ittihamlar hələ ki məhkəmədə sübuta yetirilməyib. Həbs edilən jurnalistlər bu ittihamları qurama sayır, öz peşə fəaliyyətləri ilə əlaqələndirirlər. Hər iki media Azərbaycanda müstəqil fəaliyyət göstərib, vətəndaşların şikayətlərini işıqlandırıb. Abzas Media özəlliklə də Qarabağda həyata keçirilən layihələrdə korrupsiya faktlarını araşdırmaları ilə üzə çıxarıb. Azərbaycan Respublikası Konstitusiyasının 106-cı maddəsinə görə ölkə prezidentinin toxunulmazlıq hüququ var. Yəni, prezident səlahiyyətləri çərçivəsində qəbul etdiyi qərarlara görə məsuliyyət daşımır. Amma Azadlıq Radiosuna danışan hüquqşünaslar bildirir ki, hər hansı şəxs barəsində prezident tərəfindən onun şərəf və ləyaqətini ləkələyən ifadələr səsləndirilibsə, həmin şəxs məhkəməyə iddia verə bilər. Almaniyada suala cavabda İlham Əliyev jurnalistlərin həbslərinin qanunvericiliyə tam uyğun şəkildə aparıldığını desə də, ittiham olunan şəxslərin istər saxlanılarkən, istərsə də istintaq dövründə işgəncələrə və digər qanun pozuntularına məruz qaldıqları bildirilir. İmran, qurublar səni içərdə. Gözündən. İmran,